Deməli yoldaşlar, etik davranış qaydaları ikinci maddə etik davranışın prinsipləri və ya ona uyğun olan tələblər. Burada bizim maddəmiz birinci maddə qanunun aliliyidir. Yəni müəllim öz vəzifə funksiyası nədir? Dərs keçməkdir, yəni keyfiyyətli təhsil vermək. Müəllim öz vəzifə funksiyası icrası zamanı təbii ki, nələri rəhbər tutmalıdır? Azərbaycan Respublikasının konstitusiyasını, Azərbaycan Respublikasının qanunlarını, Azərbaycan Respublikasının tərəfdaş çıxdığı beynəlxalq müqavilələri, insan hüquqları və demokratik prinsiplərə əməl etməyə borçludur. Bunları rəhbər tutmalıdır. İnsan hüquqları var da, tutalım ki, insan hüquqlarına müəllim hörmət nümayiş etməlidir. Şagirdin, digər həmkarlarının hüquqlarına hörmət nümayiş etdirməli. Bu qanun aliliyidir. Yəni həmişə biz öz işimizi Ümumiyyətlə Azərbaycan Respublikasında ən ali sənəd, rəsmi sənəd bizim konstitusiyamızdır. Ona görə də müəllim öz fəaliyyətini quran zaman, öz işini təşkil edən zaman həm bu konstitusiyamıza, həm qanunlarımız, həm beynəlxalq müqavilələr, insan hüquqları, demokratik prinsiplərə mütləq əməl etməlidir. Bu qanunu rəhbər tutmaq qanunu ali hesab eləməkdir. Yəni bununla bağlı gələcək situasiyalar sizi incitməyəcək, yəni rahat olur. Gəldik burada vicdanlılığa. Vicdanlılıq nədir? Burada vicdanlılıq odur ki, müəllim cəmiyyət və dövlətin maraqları naminə öz peşə fəaliyyətini keyfiyyətlə və səmərəli yerinə yetirməyə borcludur. Baxın ha, müəllim cəmiyyət və dövlətin maraqları naminə. Cəmiyyət və dövlətin maraqları, yəni biz müəllim olaraq şagirdləri yetişdiririk. Şagirdləri yetişdirməyimiz nə üçün lazımdır? Cəmiyyətin, dövlətin gələcəyi üçün. Biz insan yetişdiririk ki, o vətənimizə belə deyək də, layiqli övlad olsun. Sağlam düşüncəli, sonra eyni zamanda düzgün formalaşan, insanları düzgün yönəldə biləcək insanlar olsun. Vətənə xidmət, dövlətə xidmət etməyi özünə borc bilən adam olsun. Demək ki, bu bizim onlardan formalaşdırmamız, yəni cəmiyyəti buna görə formalaşdırır, şagirdləri buna görə formalaşdırır. Deməli, biz əgər o işi görürüksə, deməli, buna görə məsuliyyət daşıyırıq. Əgər biz bu işi keyfiyyətlə və səmərəli yerinə yetirməsək, işimizi keyfiyyətlə görməsək, yəni əşi səhvdir də, qudursun. Onsuz da mən bunu deməklə də o ağılına nəsə girəsi deyil ki. Deyə düşünürüksə və yaxud da biz dərsi keçirik və şagirdə heç bir fayda vermirsə, deməli, vicdanlılıq tələbi pozulmuşdur. Ona görə bak, keyfiyyətlə və səmərəli. Fərqləndirdiyim hissələrə diqqət edin. Keyfiyyətlə səmərəli yerinə yetirməyə müəllim borçludur. Və qabanda da yazılıb ki, müəllim bütün hallarda bütün şəxslər üçün nə nümunəsi olmalıdır? Vicdanlılıq nümunəsi olmalıdır. Vicdanlılıq nümunəsi olmalıdır. Vicdanlılıq nümunəsi deyəndə nə nəzərdə tuturam? Yəni müəllim, müəllim adına bir növ desək ki, o layiq olmalıdır və müəllim adına layiq olmaqla da öz işini, vicdanı borcu hesab eləməlidir və mən uşaqları yetişdirirəm. Gələcək üçün bir növ desək, şəxsiyyətlər yetişdirirəm. Onlar vətənin gələcəyidir, cəmiyyətin gələcəyidir. Cəmiyyətdə sağlam düşüncənin formalaşmasına yardım edən adamlardır. Mən buna görə təbii ki, məsuliyyət daşıyıram keyfiyyətli səmərəli yerinə yetirməyimə görə. Həm də ki, bu mənim vicdanımdır. Ona görə də hər bir müəllim vicdanlı olmağı bacarmalıdır. Məsələyə düzgün yanaşmağı, vicdanlı yanaşmağı, qərəzli olmamağı. Bu vicdanlıq pedaqoji etik davranış qaydalarına aiddir. Peşəkarlıq və fərdi məsuliyyət. Arkadaşlar, gəlin sizə belə bir qeyd deyim. Əvvəlcə bunu yazın, zəhmət olmasa. Bununla bağlı suallarımızda çox məqamlara yer vermişik, bər başdan deyim.
Yaxşı. Deməli, yoldaşlar, yazın ki, əgər müəllim öz vəzifəsini düzgün yerinə yetirmirsə, deməli, müəllim peşəkarlıq və fərdi məsuliyyət tələbini pozub. Pərvəm, zəhmət olmaz filə təkrar eləyərdiniz. Yazın ki, müəllim əgər vəzifələrini yerinə yetirmirsə, qısa belə yazın. Müəllim öz vəzifələrini yerinə yetirmirsə, peşəkarlıq və fərdi məsuliyyət tələbini pozur. Məsələn, müəllimin hansı vəzifəsi var? Əməkdaşlıq. Yox, müəllimin hansı vəzifələri var? Müəllimin vəzifəsi. Tərbiyə etmək, hörmətlə yanaşmaq. Şagirdləri Şagirdləri tərbiyə etmək. Tamam, düzgün sonra. tədris eləmək dərsi, valideynlərlə əlaqə qurmaq, Aha. uşaqlarla bağlı. Sonra bilikini genişletmek. Dərsdən İhtisasını artırmaq. Sesini artırmak. Tamam. Şagirdlərin arasında Məsələlər keçmək. bəli, eyni Zərərli zamanda vərdişlərdən arasında olan çəkinmək. mübahisələri aradan kaldırmak, zorakılıq hallarının karşısını almak vesaire. Bunlar ne pozu, ne əməl etməkdir vəzifəyə. Əgər müəllim öz vəzifəsini yerinə yetirirsə, peşkarlıq, fərdi məsuliyyəti əməl edir. Yox pozursa, deməli, məsuliyyətsizliyi edir. Gəlin sizə belə bir situasiya deyim. Şagirdlər arasında, məsəl üçün, münasibət pozuntuları yaranır şagirdlər arasında. Onlar bir-birlərinə dalaşırlar, nə bir bir-birlərinə qarşı kobudluq edirlər. Amma müəllim bunu görür, amma müdaxilə eləmir. Zərərli vərdişlərdən çəkindirmə vəzifəsini yerinə. Yoxsulluğun O deyil pozulmaması. de, daha doğrusu belə Zorakılıq. deyək de, şagirdləri zorakı hallardan qorumaq Daha zorakılıq. vəzifəsini yerinə yetirmir. Və burada hansı etik davranış pozulur? Peşəkarlıq və fərdi məsuliyyət. Bəli. Peşkarlıq, fərdi məsuliyyət. Vəzifəsini yerinə Bu çox önəmli bir açar məqamdır, ay yoldaşlar. yetirmir. Pedagoji tələblərdən də dəstəkləyici mühit. Əla, bəli. Müəllim öz fəaliyyətini Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən olunmuş vəzifələr çərçivəsində peşəkar səviyyədə yerinə yetirməyə borcludur. Vəzifə funksiyalarının keyfiyyətlə yerinə yetirilməsinə görə, yetirilməməsinə görə intizam məsuliyyəti daşıyır. Yəni müəllim öz vəzifə funksiyalarını, yəni o təhsil qanundakı vəzifələr var idi, onları yerinə yetirməzsə məsuliyyət daşıyır. Peşkarlıq, fərdi məsuliyyət. Həm də müəllim öz fəaliyyəti ilə. Gəlin belə bir şey deyim də yoldaşlar, siz əvvəlcə, sonra gələcəm o fikrə. Məktəbdə tutalım, deyir ki, valideyn, aparım o məktəbə qoyum. O məktəbdə yaxşı müəllimlər var, yaxşı dərs keçirlər. Deməli, o məktəbi yaxşı məktəb eləyən nədir? Daha doğrusu, kimlərdir? Müəllimlər. Aferin. Deməli, o müəllimlərdir deyirik də, düzdür. Həmin o müəllimin peşəkarlığıdır ki, o məktəbə qarşı inamı yaradıb.
Çünkü mövcud durumda məktəblərə qarşı bir inamsızlık var. Eşi, məktəbdə dərs keçirlər. Bak, belə bir yanaşma var. Ona görə deyək ki, müəllim öz peşəkar fəaliyyəti və şəxsi nümunəsi ilə təhsil alanların, valideynlərin, cəmiyyətin təhsil sisteminə, təhsil müəssisəsinə və təhsil işçilərinə inamını artırmalı və möhkəmləndirməlidir. Yəni deyək ki, müəllim öz peşəkarlığı ilə təhsil müəssisəsinə inamı qaytarmaq lazımdır. Məsələn, müəllim elə dərs keçir ki, deyirlər, ha, o məktəbdə bir müəllim var. Ümumiyyətlə, o məktəb çox güclü məktəbdir. Bak, belə bir fikir formalaşır. Bu da sənin peşəkarlıq və məsuliyyətindən doğan bir şeydir. İndi sizə sual göstereceğim. Geldiğim suallardan bir ikisine bakalım. Gəlin bu suala diqqət yetirək. Mən açdım sualı. Siz baxın 14-cü suala və cavablarınızı deyin. Bir, iki, dört fermuar. Yani bir variantı. Deməli burada təhsil alanların şərəf ləyaqətinə hörmətlə yanaşmaq vəzifəsini düzgün yerinə yetirir yoxsa yox? Hayır, yetirmir. Yürümün. Onlara elə sözlər deyirsə təbii ki hörmət eləmir. Dört. Ben. Sinifdə də həm də müəllim şagird arasında Gərginlik varsa destekleyici mühit pozulubdur. əla. Ve mədəni davranmır ve mədəni davranış Hə, bir etik mədən bilmir. davranış hələ izah eləməmişəm. İndi izah eləyəcəm. Bir, Yani iki, mantıqla dört. baksa 2 4'ten. Əla. Sonra buradan sual deyim baka. Tamam yoldaşlar, o yekunlaştırım izahı. Çünkü burada bazı başka sorular da var. Bunları bitirenden sonra kaydaraq. Demek ki, peşkarlık fərdi məsuliyyətdə əsas məsələ vəzifələrin yerinə yetirmək məsələsinə diqqət edirik. Gəldik loyallıq. Demek yoldaşlar, bu loyallıq təhsildə müəllimlərlə bağlı yox. Ümumiyyətlə, dövlət qulluğunda da məsəl üçün var. Ki dövlət qulluqçularının etik davranış qaydalarında orada da loyallıq verilir. Müəllim, loyallıq deyəndə ümumiyyətlə nə başa düşürük? Loyallıq nə deməkdir ki? Demək olar ki, loyallıq bir növ bir dəqiqə. İşlədiyin təhsil orqanına və yaxud da işlədiyin dövlət müəssisəsinə sadiqliyindir. Yəni sən işlədiyin təhsil müəssisəsidirsə, nə bilim bir dövlət qurumudursa, bir mədəniyyət idarəsidir, nə bilim icra nümayəndəliyidir, nədirsə, işlədiyin təhsil müəssisəsinə və yaxud da işlədiyin təhsil müəssisəsinə aid olan bir orqana qarşı sadiqliyini göstərir. Ben mesela götürer neyi? Ben özümden deyirim. Benim kardeşim su idaresinde işleyir. Mesela tüm Gəncənin su problemleri var ama bu Gəncədə mən yaşayıram. Gəncədə yaşamır. Gəncədə su problemi falan, Gəncədə kanalizasiya, yol falan böyle şeylerden danışanda falan yerde su partladı, belə oldu. Bundan danışanda kardeşimin xətirinə dəyir. Çünkü onların bölməsidir, onların sahəsidir axı.
Onu müdafiə eləyər də. Mən də məsəl üçün mənim işimlə bağlı və yaxud da nə olarsa mən də təbii ki deyirəm ki yox, sən bildiyin kimi deyil. Çünki mən də öz yönümdən müdafiə eləmədim. Çünki hər kəs öz işlədiyi təhsil sahəsi, təhsil müəssisəsinə və yaxud da hər hansı bir dövlət orqanına sadiqliyini nümayiş elətdirməlidir. Bəs o zaman loyallıq nə zaman pozulur? Təbii ki, sən bu sadiqliyə zidd davransan. Amma nə zaman olar ha? Qanunsuzluq hallarını həqiqətən də deyirsənsə, burada loyallıq pozulmur. Fikir verin. Müəllim onun peşə vəzifəsinə aid olmadığı hallarda. Yəni sən bir peşə müəssisəsində işləyirsən, təhsil müəssisəsində fəaliyyət göstərirsən və həmin o işlədiyin təhsil müəssisəsinə işinə aidiyyatı olmadığı hallarda, yəni sən öz işini görürsən də belə deyək. Peşə vəzifənə aidiyyatı olmadığı hallarda işlədiyin və ya digər təhsil müəssisələrinin, dövlət orqanlarının, onların rəhbərlərinin fəaliyyəti ilə əlaqədar tənqidi ictimai mülahizələrdən, çıxışlardan və onların fəaliyyətinə ictimai qiymət verməkdən müəllim çəkinməlidir. Yəni müəllim durub öz məktəbindəki direktor haqqında xoşagəlməz fikirlər yaymamalıdır. Və ya digər təhsil müəssisəsinin direktoru haqqında, zavuç haqqında, digər təhsil müəssisəsinin fəaliyyəti haqqında ictimai qiymət verməməlidir. Onları ictimailəşdirməməlidir. Onların fəaliyyətini hamının içərisində açıb deməməlidir ki, ay, belə eləyirsiniz, belə eləyirsiniz. Olmaz. Burada bir şey var. Qanunsuz hallar istisna olunmaqla. Qanunsuz fəaliyyətlər istisna olunmaqla nə deməkdir? Yəni bu Yəni o bəzən direktorlar qanunsuzluq eləyir, bunu tənqid etmək olar da, yəni. bəli, bu loyallığı pozmur. Yəni bunu Pozmur. ictimailəşdirə bilərsiz və bu nəyi pozmur? Loyallıq pozmur. Bəli, loyallığı pozmur. Və məsələ də ondan ibarətdir ki, müəllim demək ki, durub belə bir testim var idi mənim. Müəllim işlədiyi təhsil müəssisəsinin direktoru haqqında öz Facebook hesabında xoşa gəlməz şayələr yayır. Bu nəyə? Müəllim, bu əslində qadağadır da, sosiallaşdırmaq Buna nə düzgün deyir? deyil. Bu loyallıq tələbinin pozulmasıdır. Demək ki, burada həm də sən loyallıq tələbinə əməl eləyəndə, daha sonra əməl eləməyəndə, pozanda, sən həm də öz işlədiyin təhsil müəssisəsinə də neynirsən? Adına xələl gətirmiş olursan, düzdür? Deməli sən burada bak qara hərflərlə yazmışam. Müəllim peşə fəaliyyəti zamanı müəllim adına və nüfuzuna, habelə təhsil müəssisəsinin şüsusən nüfuzuna xələl gətirə biləcək hərəkətlərə yol verməməlidir. Yəni bu loyallıq pedaqoji, loyallıq etik prinsipinə əməl olunmadır. Yəni sən əgər hər hansı bir təhsil müəssisəsinin rəhbəri haqqında və ya öz təhsil müəssisəsinin rəhbəri haqqında, nə bilim, hər hansı bir dövlət qurum haqqında elə şeylər yayırsansa, deyəcəklər ki, filan məktəbdə filan müəllim var, belə eləyir, belə eləyir. Başlayırlar neynəməyə? Həmin müəllimə görə həmin məktəbi pis tanıyırlar. Bu nəyə pozur? Loyallığı. Sonra nə var burada? Mədəni davranış. Bu çox rahatdır və sizi çaşdıracaq bir məqam da yoxdur. Məsələ də ondan ibarətdir ki, müəllim təhsil alanlarla rəhbərlik və həmkarları ilə davranışında nəzakətli və xeyirxah, diqqətli və təmkinli olmalıdır. Müəllim peşə fəaliyyəti ilə əlaqədar iradları, tənqidi fikirləri qəbul etməli, qiymətləndirməli və onlardan düzgün nəticə çıxarmalıdır. Elə bil ki, mənim iş yoldaşım olan müəllim mənə deyir ki, bəs Pərvin müəllim, siz filan şeyi düz eləmirsiniz, siz gərək bunun üzərində işləyəsiniz və s. Mən də durum deyim ki, əşi sən kimsən, mənlə
mənə ağıl öyrədirsən. Sən ümumiyyətlə mənə ağıl öyrətmək səviyyəsindədir. Başlıram ona neynəməyə. Belə mübahisə eləmək. İnsan birinci qüsuru özündə axtarmalıdır. Ən birinci. İndi mən də onun o fikirlərini qəbul edirəm ki, çox sağ ol, belə fikirlər mənə bildirdin. Mən çalışaram ki, bu xüsusiyyətimin üzərində işləyim. Görsən, tənqiddən nəticə çıxardıram da, irafları qəbul edirəm. Və yaxud da ki, müəllimlər şagirdlərə müəllimin necə dərs keçməsini bəyənmirlər. Və bildi yığışıb deyirlər ki, ay müəllim, bəs uşaqlar biraz çətin çəkir. Niyə bilərsiniz ki, onlar biraz çətin çəkməsinlər də? Müəllim də onlara kobud cavab verir ki, siz kimsiniz, ey ağılır gəlirsiniz. Burada müəllim nəyə pozur? Mədən davranışı. Müəllim həm təhsil alanlara, həm rəhbərlikdə, həm həmkarlarına, həm valideynlərə qarşı nəzakətli və xeyirxah, diqqətli və təmkinli olmalıdır. Müəllim peşə fəaliyyəti ilə əlaqədar iradları, tənqidi fikirləri qəbul etməlidir. Yəni ona qarşı tənqidləri qəbul etməlidir. Qiymətləndirməli və tənqiddən düzgün nəticə çıxarmağı bacarmalıdır. Müəllim səmimi, çalışqan, intizamlı, təşəbbüskar olmalı, xarici görkəminə, geyiminə xüsusi fikir verməli, hər zaman səliqəli olmalıdır. Nədir bu? Mədəni davranış. İndi yoldaşlar, məsələ də ondan ibarətdir ki, müəllim əgər şagirdə qarşı kobudluq eləyirsə, burada hansı pedaqoji tələb pozulurdu? Nə tərməliyim? Müəllim şagirdə kobudluq eləyir. Həm onu məsxəriyə qoyur, gülüş obyektinə çevirir. Pedaqoji tələb destekləyici mühür. Əla, dəstəkləyici mühür, tamam. Və mədəni davranış da, yəni buradan sual verir bəli, sizə. Bəli, mədəni davranış. İndi, bayaq testdə də var idi, gördünüz, orada dəstəkləyici mühitdə həm də mədəni davranış məsələsi pozulmuşdu. Müəllim şagirdlərə deyir ki, siz sizdən adam olmayacaq və s. belə kobudluq eləyir onlara qarşı. Orada nə pozulur? Mədəni davranış. Hörmətlə yanaşmaq vəzifəsini də pozulur. Gəldi indi nəyə? Mən belə bir şey deyim. Görün bu situasiyanı kim düzgün tapacaq. Şagirdlər bir-birləri ilə mübahisə edir. Və onlar arasında kobud sözlər işlədirlər bir-birlərinə qarşı. Nə bilim, ona tutalım, söyür, bu buna söyür, nə nalayiq ifadələr işlədir. Müəllim də bunu görür. Amma müdaxilə eləmir. Yenə şey eşitmədim də elə bil. Bu zaman müəllim hansı etik davranış qaydasını pozur və müəllim hansı pedaqoji tələbi pozur və müəllim hansı vəzifəsini yerinə yetirmir? Vəzifə olaraq şagirdləri zorakılıq hallarından, yəni o vəzifədir. Qorumaq vəzifəsini yerinə yetirmir. Tamam, bu bir, əla. Peşəkarlıq və fərdi məsuliyyət. Bir də mədəni davranış. Ay, sağ ol, mədəni davranış. Amma mədəni davranış mədəni deyil. Mədəni davranış yox, peşəkarlıq və nə idi mənim birisi? Bəli, görürsünüz, mən sadəcə olaraq zəhmət olsa səsi bağlayarıq. Burada bizim problem yaşadığımız məqam bilirsiniz nədir? Mən orada qəsdən bir-birinə nalayiq ifadələr işlədir, sözünü işlətdim. Və biz də bundan çıxış edib dedik ki, ay müəllim, mədəni davranış da pozulur. Yoldaşlar, etik davranış qaydaları, müəllimlərin etik davranışı. Müəllimin mədəni davranışından söhbət gedir də, burada şagirdlər etik qaydaları. Müəllim əgər şagird elə kobudlu sözlər desəydi, onda müəllim pozardı. Bəli. Sadəcə o peşəkarlığın yanındakı sözü yadıma sala bilmədim deyə bilmədim. Peşəkarlıq fərdi məsuliyyət. Niyə görə? Çünki müəllim üzərinə düşən vəzifəni yerinə yetirmir də, şagirdi zorakı hallardan qorumur. Vəzifə yerinə yetirilmiş peşəkarlıq fərdi məsuliyyət pozulur. Eləməli idi əslində, onu aralamalı idi, o sözlərə görməzdən gəlməməli idi. Amma yox, müəllim həqiqətən də şagirdlərə kobudluq eləsə,
onlara qarşı kobud ifadələr işlətsə, nə bilim tənqid eləsə, təhqir etsə, tamam onda mədəni davranış pozulur. Axı bu şagirdlər eləyir. Bax buna diqqətli olaq. Sonra müəllim peşə vəzifəsini bir də qərəzsizliyə gələk. Qərəzsizlik nədir? Qərəzli olmaq nə deməkdir? Şəxsi intriqanda, yəni şəxsi aranda problemə görə və yaxud da nə bilim, nəyinəsə görə uşağa fərq qoymaq. Nəyinəsə görə. İndi məsələ də nədir? Müəllim peşə vəzifəsini yerinə yetirən zaman sinifdə ola bilər də dini, irqi, sosial mənşəyi, nə bilim, maddi durumu, əqidəsi, ictimai mənsubiyyəti və s. Bunlara görə fərqlənən qruplarda olan şagirdlər var da. Yəni, müəllim onlara qarşı eyni yanaşmalıdır. Əgər deyəsə ki, filan şeyinə görə uşaqla belə davranır, filan şeyinə görə belə davranır, bu qərəzli olmaq. Bunu qərəzliyi pozulur. Yəni, müəllim irqinə, etnik mənsubiyyətinə, dininə, dilinə daha doğrusu, cinsinə, sosial mənşəyinə, dinə münasibətinə, əqidəsinə, ictimai mənsubiyyətinə görə təhsil alanlara və təhsil prosesinin digər iştirakçılarına fərq qoyursa, o zaman demək ki, qərəzli eləyir və qərəzli tələbi pozulur. Yəni, müəllim öz fəaliyyətini həyata keçirdən zaman qərəzsiz olmalıdır. Tutalım ki, uşaqlar arasında bir nəfərin dini fərqlidir. Müəllim də dini bir növ desə, İslamı, İslam dinindən fərqli olan dinləri normal qəbul eləmir. Başlayır o uşağa, dininə görə uşaq yaxşı olsa da, amma dininə görə o uşağa qiyməti gah aşağı yazır, gah dərsə qaldırmır, dərsdən uzaq saxlayır və s. Bax, belə hallar baş verir. Bunun baş verməsi nədir? Nə, hansı tələbin pozulmasıdır? Qərəzsizlik tələbinin pozulması. Qərəzsiz. Bu da o nəzərdə tutur da. Yəni, müəllim qərəzsiz olmalı. Bəs yaxşı. Mən sizə burada bir dənə situasiya deyəcəm. Gəlin, indi bu situasiyanın cavabını tapın. Siz tapın burada 13-cü sualın cavabını. Səriştə ilə əlaqələndirmişəm, ha. Müəllim, A variantı, qərəzsizlik, mədəni müxtəlifliyə hörmət. Müəllim. A variantı. A'dır. Hansı variant? A variantı. Hanımefendi. Xeyr, A variantı deyil. Deyil. Özür yoldaşlar, yenə də, yenə də bir problem. Bir variant müəllim. Çünki nədir? Ayrı seçkiliyə məruz qalır və müəllim buna münasibət göstərmir. Hə? Bu yerinə yetirmir də. Yoldaşlar, baxın. Deyir ki, sinifdə, baxın, situasiyanı oxuyuram və təhlil edirəm. Səsi bağlayaq bir dənə. Aha. Sinifdə təhsil alan şagirdlərin içərisində fərqli dinə məxsus olan şagird var. Və sinifdəki şagirdlər onun dininə görə onunla münasibətə can atmırlar. Bunu şagirdlər eləyir. Bu fərqliyi şagirdlər bir-birini eləyir. Müəllim onu ayrı seçkilik eləsə, müəllim onda qərəzsizliyi pozar. Tamam. Amma bunu şagirdlər eləyir axı. Və şagird ayrı seçkiliyə məruz qalır. Və bir müddət sonra bullying hal alır. Bundan xəbərdar olan müəllim bu vəziyyətə heç bir müdaxilə eləmir. Situasiyada müəllim hansı etik prinsipi pozur və şagirdə hansı işləyə formalaşmadığı bəlli olur. Biz gelib götürürük anı, ay müəllim, qərəzsizlik. Qərəzsizliyi müəllim eləyər, şagirdlər eləməz axı. Ona görə də bu situasiyaya bir tərəfli baxmayın. Mədəni göstərmən məqsədli şəkildə A-ya mədəni müxtəlifliyə hörmət qərəzsizlik, B-yə isə peşəkarlıq fərdi məsuliyyət mədəni müxtəlifliyə hörmət yazmışam. B niyə görə cavab olur? Çünki peşəkarlıq fərdi məsuliyyətdə vəzifə yerinə yetirməmək var. Müəllim şagirdlər arasında bu hal baş verirsə, bullying nədir? Qısnama. Şagirdlərin bir-birinin arasında davamlı şəkildə davam edən problem. Münasibət, ona qarşı təzyiq,
Bunu müəllim görür, amma müdaxilə eləmir. Deməli, müəllim şagirdləri zorakı hallardan qorumaq vəzifəsini yerinə yetirmir. Onda nə pozuldu? Peşəkarlıq Peşəkarlıq və məsuliyyət. fərdi Və məsuliyyət. müəllim də şagirdlərdən mədəni müxtəlifliyə hörmət səriştəsi formalaşdırmayıb. Şagirdlər bir-birlərinin dininə hörmət eləmirlər. Ümid edirəm, aydın oldu bu məsələ. Sonra qərəzsizlikdə belə bir cümlə var. Deyir, müəllim özünün və ya maraqlı şəxslərin mənafeyinin vəzifə funksiyalarının icrası zamanı ona təsir etməsinə yol verməməli və buna şərait yaratmamalı. Elə bir şərait yaratma ki, sənlə kimdənsə arasında narazılıq hal olsun. Qərəzsizlik yaransın. Qərəzlik olsun. Müəllim öz peşə vəzifəsindən və səlahiyyətindən kənar məsələlərə müdaxilə etməməlidir. Bu qərəzsizliyə aiddir və bu cümlə əzbər şəkildə yadınızda saxlamağınız vacibdir. Amma müəllim öz peşə vəzifəsindən səlahiyyətindən kənar məsələlərə müdaxilə etməməlidir. Çünki müəllim eləsə kimdənsə arasında nə yarana bilər? Narazılıq yarana bilər. Qərəzlilik yarana bilər. Gəldi yoldaşlar növbət. İctimai etimad. İctimai etimad bilirsiniz nədir? Müəllim peşə nüfuzunu möhkəmləndirməyə, müəllim adını, şərəfini, ləyaqətini uca tutmağa borçludur. Müəllim hətta etik davranış qaydalarını pozsa, bu pozuntunu tez bir zamanda aradan qaldırmalı və ictimai etimadın bərpasına çalışmalıdır. Yəni, maksimum dərəcədə çalışmaq lazımdır ki, müəllim öz işlədiyi təhsil müəssisəsinin belə deyək də, həyata keçirilən təhsil siyasətində iştirak eləyir və müəllim adının nüfuzunu həmişə yüksək tutur, müəllimin şərəf ləyaqətini uca tutur. Bu, onun nə idi? İctimai etimad tələbini, daha doğrusu prinsipinə əməl etməsidir. Müəllim işlədiyi təhsil müəssisəsinin fəaliyyəti barədə kütləvi informasiya vasitələrini, nümayəndələrini qanunla müəyyən edilmiş qaydada doğru məlumatlandırmasına köməklik göstərməlidir. Yəni, məktəbin bir növ desək ki, fəaliyyətinə yardımcı olmağı sanki öz üzərinə götürməlidir. Bu nəyə aiddir? İctimai etimad. İctimai etimad o qədər də çətin deyil, yəni yadda saxlamaq. Yəni, müəllim adına şərəfini uca tutmalıdır, deyə müəllim. Çünki müəllim, yaxşı müəllim olmaq, hörmətli müəllim olmaq, tanınmış müəllim olmaq üçün bir il, iki və yaxud da bir ay, iki ay bəs eləmir. Sən bunu uzun bir müddət ərzində əldə edirsən. Deyəndə ki, filan müəllim, hə, yaxşı müəllimdir. O adı sən hardan qazanmışsan? O sözü sən hardan eşitmişsən? Deməli, o fikir illər-illər üst-üstə gəldikdə, təcrübə-təcrübəni yenilədikcə, eyni zamanda insanlar arasında sən tanındıqca o fikir formalaşır artıq. Təbii ki, sənin domino effektidir də, sənin bir səhvin onun hamısını məhv eləyə bilər. Ona görə də onu qazandığın kimi qorumaq da vacibdir. Yəni, müəllim adını, şərəfini, ləyaqətini uca tutmağa insan borcludur. Hər bir müəllim borcludur. İctimai etimad. Konfidensiallıq. Konfidensiallıq bəs nədir? Bu, gizlilikdir. Konfidensiallıq gizlilikdir. Yəni, müəllim qanunla nəzərdə tutulmuş hallar istisna olunmaqla belə deyək də, öz peşə vəzifəsinin icrası zamanı ola bilər öz iş yoldaşlarının, ola bilər valideynlərin, ola bilər təhsil alanların haqqında şəxsi həyatı barədə sizə məlumatlar bəllidir, onun gizliliyini qorumalısınız. Yəni, müəllim durub flankəs belə dedi, flankəsin haqqında bunu eşitmisənmi, flankəs belə bir şey. Danışma, lazım deyil. Bilirsən, tamam, sus. Sən tutalım ki, iş yoldaşının şəxsi həyat haqqında bir məlumata sahibsən. Gəlirsən, müəllimlər otağına girirsən, flankəs müəllim var, belə ailəsində flan şey hadisə baş veribdir. Bu nədir? Bu, konfidensiallıq, yəni gizliyi pozmaqdır. Olmaz. Bundan da bağlı bir sualım var. Sual belədir. Bu təhcə valideyn haqqında, müəllim haqqında yox, şagird haqqında da elə məlumatlar var ki, bu gizli qalmalıdır da. Tutalım ki, uşaq hər hansı bir səhv hərəkət eləyib. Bunu sən valideynə bildirməlisən. Amma müəllim nə eləyir?
Ümumi valideyn iclası çağırır. Ümumi valideyn iclasında hamının içində qrup durub deyir ki, məsəl üçün, filan kəsin uşağı belə bir hərəkət eləyibdir. Bu heç bağışlanmazdı. Belədir, belədir. Hamının içində. Bu düzgün deyil axı. Burada müəllim nəyi pozur? Konfidensiallığı, Konfidensiallığı bəli. Bir de müəllimin bir vəzifəsi var idi. Bak, elə bir situasiya deyim. Müəllim şu haqqında bir məlumat bilir. Bu məlumat çox ciddi olduğundan valideynlə əlaqə saxlayır müəllim. Və valideynə bunun haqqında informasiya verir ki, bəs sizin övladınızda bu problemlər var. Təklikdə bunu çatdırır. Bu zaman müəllim hansı etik davranış qaydasını gözləyib, hansı vəzifəsini yerinə yetirib? Məlum Əməkdaşlıq. valideyn əlaqəsi. O Konfidensiallığı. pedaqoji tərəfdir. Məktəb valideyn əlaqəsi tərəfindir. Gizliliği. Gizliliği Keşke çağırıq efendim. qoruyubdur. Konfidensiallığı. Konfidensiallıqdır, gözləyib. Tamam, bu etik davranış oldu. Bir dənə də vəzifə, hansı vəzifəsini yerinə yetirib? Əməkdaşlıq. Bəli, valideynə övladı haqqında məlumat vermək vəzifəsini də yerinə yetirib. İndi gəlin bununla da bağlı bir neçə suala da baxaq. İndi siz mənə əvvəlcə 19-u deyin. 19-u. Sizdeki madde durumu aşağı olan uşaklara karşı Siz. Kaç kadar rahat su aldı. Benim burada qərəzsizlik var. Yani Aha. qərəzsizlik. Aha. Bircə variantda da o da Sizce mədəni davranış. mədəni, yox, mədəni Mədəni davranış, hə. Yəni davranış. mədəni Cevap C. Bəli. mənim sanki olaraq orada qərəzsizliyi bircə variantda gördüm. Loyallıq uyğun gəlmir deyə bilmirəm cavab deyə Mədəni bilmirəm. davranışla qərəzsizlik olur. Hiçbir Hə, sıkıntı. onu gördüm. Bəli. Sonra gəlin fikir verək burada 20. suala. Mənim C variantıdır. B variantıdır. Baxıram. Məktəbdə baş verənlərlə bağlı müəllim valideyn iclası çağıraraq məktəbdə baş verənlərlə şagirdlərin davranışları, akademik göstəriciləri və s. haqqında valideyni məlumatlandırır. Həmin sinifdə akademik göstəriciləri zəif olan və dərs pozuntularına daha çox yer verən və digər şagirdlərə mani olan Həsən haqqında olan mənfi fikirləri bütün valideynlərin içərisində Həsənin valideyninə deyir. Situasiya haqqında hansı fikir doğrudur? Burada müəllim öz vəzifəsini yerinə yetirərək valideyni məktəbdə baş verənlərdən xəbərdarlıq edir. Amma digər situasiyada isə nə deyir? Amma konfidensiallıq etik prinsipini pozur. Niyə? Çünki hamının içində deyir axı. C variantıdır. Bəli. Bayaq buna aid nümunə dedim də sizə yoldaşlar. Müəllim, bu iclaslarda hansı ki o müəllimlərin buraxılış fənləri müəllimlərini çağırıb danlayırlar. Orada da pozulur yoxsa onların haqqı var. O ümumiyyətlə elə bir şey olmaz. Ha, sən şəxsi şəkildə onu deyə bilərsən ona. Təklikdə desən yaxşı olar. Müəllim, o fənlərin metodistləri bütün müəllimlərin, direktorların içində o fən müəllimlərinin ağızlarına gələn deyirlər. Demək ki, özləri heç bu Orada qanuna riayət mədəni etmirlər. davranış %100 pozdur. %100. Çox özdə pis bir şəkil. Yəni. Olmaz da. Yaxşı, 11-ci suala da bir dənə baxaq, sonra yekunlaşdıraq.
D variantı 1, 2, 3. Bir iki, evet. Ben de. Aha, müəllim pedagoji prosesə verilən Evet. tələblərdən dəstəkləyici mühiti pozur, düz. Müəllim təhsil alanları fiziki və psixi zorakılığın bütün formalarını qorumaq vəzifəsini yerinə Olabilir. yetirmir, düz. Müəllim peşəkarlıq fərdi məsul vəzifəsini yerinə yetirmir, bəli bu da düz. Əla, cavab oldu 1, 2, 3. D. Yaxşı yoldaşlar, belə. Müəllim, bu Zoom-dakı dərslərdə yalnız siz qayd edin.